Emil bəy salam, sizi təbrik edirik bu gözəl hədiyyəyə görə, xeyirli olsun. Galaksi Az ilə harada tanış olmuşsunuz? Galaksi Az'ı mən Facebook səhifəsində, Galaksi Az saytında məhsullara indirim olduğunu gördüm, oradan rəsmi sayta girdim, elə məhsullara baxanda oyun haqda informasiya gördüm, oyunu oynadım, unutdum. Laf yaxşı. Bəs bizim sayt haqqında öz təəssüratlarınız nədir? Sayt haqqında əvvəla oyun haqda deyə bilərəm ki, çox şirkətlərdə, qruplarda, səhifələrdə oyunlar keçirilir, bu haqda informasiya görmüşəm. Daxildə olmuşam, açıq inanmıram. Çox sevinirəm ki, bu oyun real çıxdı və mən gəldim, unutdum. Və inşallah ki, nə qədər tanış, dost, tanış, hamısına, yəni deyə bilirəm ki, məsləhət biləcəm, inanıram, bu qədər. Bəs şikayət və hər hansı təklifləriniz varmı bizim sayt üçün? Əslində şikayətim, bu cür nə hədiyyədən sonra şikayətim olan məhz, o öz yerində. Təklifim də ki, elə bilirəm ki, nə lazımdır siz eləmişsiniz. Mən çox xoşdur ki, bu cür oyun keçirilib, real şans tanımısınız. Real şans tanımısınız. Yəqin ki, bundan sonra da mənim imkanım, gücüm olsa, ancaq bu şirkətə müraciət edəcəm. İnşallah. Bir də xeyirli olsun, sizi təbrik edirik. Allah ürəyinizə versin. Amin, siz sağ olun.